Esselamu aleykum dəyərli müştərilərimiz, sabahınız xeyir olsun. Görürsünüz də yeni aldığımız bankalardır. Dünən almışıq elhamdülillah və hamısı bir-bir dənə-dənə yuyulub və bu cür sərmişik təmiz bir şeyin üstündə qurusun. Özləri qurusun. Sonra inşallah ballarımızı qablaşdıracağıq. Baxın, hər dəfə biz balları qablaşdırarkən yeni bankalardan və ələxüsus bunu qeyd edim ki, yuyuruq. Birbaşa istifadə etmirik. Və həmçinin qapaqlar da dənə-dənə yuyulur. Sonra bu cür təmiz prasinanın üzərində səririk, quruduruq və sonra Allahın izni ilə ballarımızı qablaşdıracağıq. Siz də sifariş verin ağ balımızdan, bitmədən dadına baxın. Altaydan gəlir, Altay kipreyi balı və bu cür gigiyenik, təmiz, işlənməmiş yeni bankalarda, qapaqlarda qablaşdırılır. Baxa bilərsiniz, təzə yumuşuq.